Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün sizlərə Mərdəkanda yeni salınmış qala yolunun üstündə, Bravo Market'dən qalaya gedən yolda, Al Market'in yanında, 7,5 sotun içərisində inşa olunmuş 210 kvadratdan ibarət olan 4 otaqlı bir evin təqdimatını edirik sizlərə. Hal-hazırda küçədən görüntülərlə sizlərə göstəririk. Ev harada yerləşir. Həyətə keçən kimi, avtomatik qapıdan içəri keçən kimi iki maşınla üstü bağlı qarajı yerləşir. Qarajın sol tərəfində isə həyət üçün nəzərə tutulmuş bir tipli hovuz. Çox büyük, geniş bir tipli hovuzu var. Biz hal-hazırda hovuzun yaxınlığında yox. Hovuz hal-hazırda işlək vəziyyətdədir. Qış olmağına baxmayaraq işlək vəziyyətdədir. Tərtəmiz bir hovuz. İşıqlandırma dörd tərəfdən, hər tərəfdən var. Hovuzun qarşısında söhbətgah, hər tərəf bağlı olan söhbətgah və yanında isə kababxana inşa olunur. Onu da sizlərə bildirim ki, yeni kampaniyasına düşüb eviniz. Ev 400 min manatdan bugünkü gündə 330 min manat start olaraq müştərilərə təklif olunur. Bu 330 minini keçəcək rəqəm, məbləğ yeni ilə qədərdir inşallah. İndi isə keçirik biz söhbətgah. Söhbətgah. Üstü bağlı içərisində mətbəxi olan bir söhbətgahdır. Söhbətgahın döşəməsi, isti döşəmə, təmir olunur, hal-hazırda istiliyi var. Buranın kombisi burada yerləşir. Bu kombi aparatı sırf bu söhbətgaha aid olan bir kombi aparatıdır. Evin kombisi, istili sistemi isə başqa evdir. Evin arxa hissəsində yerləşir. İndi biz getiririk evimizin qarşısına. Birbaşa buradan evimizin qarşısına getiririk. Evimizin qarşısı buradan da görüntü. Birbaşa hovuz və yaşıllıq zonasına baxır. Evin hər tərəfindən keçid var, əziz gəncilərimiz. Sizlərə gözəl bir ev təqdim edirəm mən bugün. Yenə deyirəm, 400 min manat deyil, 330 min manat start olaraq müştərilərə təşkil edilir. Evin giriş qapısıdır, əsas giriş qapısıdır, üstü də bağlıdır. Giriş qapıdan əlavə olaraq isə burada üstü bağlı yenə də döşəməsi, üstü döşəmələ təmir olunmuş. Mətbəxin qarşısında bir terası var. Terasla birbaşa yaşıllıq zonasına baxır. Yayda oturmaq üçün, mətbəxdən çıxıb oturmaq üçün, əyləşmək üçün bir yer inşa olunur. Buradan isə biz keçirik evin daxilinə. Yanına, xoş gəlmiş. Hamın bizim daxilində əzizləyicilərimiz. Evimiz qəşəng təmirat edilmişdir. Gitən kimi burada belə bir iş qapı inşa olunur, yığılır, mebel ustaları tərəfindən dolabdır. Döşəməsi keramik. Bunu da sizə deyim. Evin yüklü döşəməsi ancaq keramik. Təmir olunur. Çox keyfiyyətli, qəşəng, əl işinur. Malik olan bir döşəmədir. Sağ tərəfdə mətbəx. Mətbəx mebeli yığılıb hal-hazırda. Bir qalıb mətbəxdə qaz sobası umvalik hazırdır. Bir dənə umvalik qrantı qoyulacaq, aspirator qoyulacaq. Buradan da bayaq mən sizə dediyim, terasa, mətbəxtdən birbaşa terasa çıxış. Qapısı bağlıdır, açmıram, birbaşa terasa çıxışı var. Pərdələr takılıb, tüllər takılıb, evin daxilində gizli işıqlar, mərkəzdən asılan hər bir otaqdan çılçıraqlar yerləşir. Buradan keçən kimi sol tərəfdə birinci yataq otağını sizlərə təqdim edəcəm. Bu yataq otağının içərisində daxilində özünün sanduzeli var. Əlavə olaraq burada belə bir boşluq inşa olunur, hansı ki gələcəkdə burada şikab yığılacaq. Onun ev sahibi özü yığıb təmin edə bilər və yaxud da kim alacaqsa öz özündən uyğun olaraq təmir edib rəngə uyğun olaraq, otağın rəngə uyğun olaraq mebel yığıla bilər. Evimizin 3-10 kvadratından mübarət olaraq evimizin daxilində 3 yataq otağı yerləşir, 2 sanudur. Bu ildə 2-ci yataq otağı. Bütün istilik sistemi, evin döşəməsinin istilik sistemi burada. Qapılar rəngində qapılar, qapı da qoyulur burada, burada yığılır. Burada isə üçüncü yataq otağı yerləşir. Üçüncü yataq otağının çıxışında, yanında ümumi olaraq sanuzel var.
Ve son olarak sizlere büyük ve geniş, güzel bir görüntüsü olan pencereleri olan ön pencereler, aslında vitraj pencerelerdi. Öne bakın, yaşlılık zonasına bakın. Buradan. Ama evin sağ tarafında olan pencereler ise arıza pencerelerdi. Birbaşa havuza, söhbətgaha baktı. Konak otağı. Aziz izleyiciler, bir daha sizlere məlumat verin. Ev Mərdəkanda Makaron Fabriki, Makaron Fabriki küçəsindən Qala yolunu birləşdirən yani yerləri ərazisində yerləşir. Almançı. Almançının yaxın zonunda. Yola çox yaxın bir ərazisində yerləşir. Qaz, su, işıq, telefon xətti, internet xətti hal-hazırda həyətlər var, çəkilir. Bugünkü gündə isə 330 min start olaraq müştərilərimizə təklif edir. Əvvəl isə bildiyinizə görə bəlkə də görmüşsünüz, bu ev 400 min manatlıqda olaraq müştərilərinə təklif olunurdu. Bugün isə yeni il kampaniyasında olduğu üçün 330 min start. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.